Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi, Göyçay Mərkəzləşmiş Kitabxana Sisteminin Mərkəz Kitabxanasının Kitabxana Bibliografiya Proseslərinin Avtomatlaşdırılması Şöbəsinin müdiri Nərminə Qəhrəmanova 22 iyul Azərbaycanda Milli Mətbuat və Jurnalistika Günüdür mövzusunda məlumat verəcəm. Milli mətbuatın yaranmasında Həsən bəy Zərdabinin əməyi zəhməti misilsizdir, danılmazdır. Həsən bəy Səlimbəyovlu Zərdabi Məlikov 1842-ci il noyabrın 12-sində Göyçay qəzasının Zərdab kəndində ziyalı ailəsində anadan olmuşdur. İbtidai təhsilini Zərdabda mollaxanada alan Zərdabini bu təhsil qani etmədiyi üçün o, 1852-ci ildə gimnaziyanı gümüş medalla bitirərək Moskva Universitetinin Fizika-Riyaziyyat Fakültəsinin təbiət şöbəsinə daxil olmuşdur. Müasirləri Həsən bəy Zərdabinin millət yolundakı tarixi xidmətini yüksək qiymətləndirərək ona Zaqafqaziya müsəlman ziyalılarının müəllimi və mənəvi atası adlandırmışlar. Bu böyük insan şuurlu həyatının 40 ildən çoxunu dayanmadan, usanmadan, yorulmadan, doğma xalqının ana dinində çağdaş dünyavi təhsil ocaqlarının yaradılması, milli ziyalılarının yetişdirilməsi işinə həsr etmişdir. 1875-ci il iyulun 22-sində Həsən bəy Əkinçi qəsdini nəşr etmədə Azərbaycanda milli mətbuatın əsasını qoymuşdur. Əkinçi qəsdi öz ətrafına Mirzə Fətəli Axundov, Seyid Əzim Şirvani, Nəcəb bəy Vəzirov və s. kimi açıq fikirli şəxslər toplamışdır. Əkinçi qəsdinin nəşri 1877-ci il 29 sentyabrında hökumət tərəfindən dayandırılır. 1896-cı ildə Bakıya dönən Zərdabi yenidən ictimai xadim kimi fəaliyyətə başlayır. Ziya Kəşqür, Kasbi, daha sonralar Həyat İrşad Dəbistan və s. kimi məcmua və qəzetlərdə elmi kütləvi məqalələrlə çıxış etmişdir. Həsən bəy Zərdabi 28 may 1907-ci il tarixində vəfat etmişdir. Azərbaycan Milli Mətbuatının 145 illik yubileyinin keçirilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 30 iyun 2020-ci ildə sərəncam imzalamışdır. 145 il əvvəl 1875-ci ilin iyun 22-sində görkəmli ziyalı və marifçi publisist Həsən bəy Zərdabi tərəfindən Azərbaycan dindən nəşr olmağa başlamış Əkinçi qəzdi Milli Mətbuatın ilk nümunəsi kimi tarixə düşmüşdür. Əkinçi qəzdinin nəşri başladığı gün 22 iyul Milli Mətbuat kimi gün kimi qeyd olmağa başladı. Bütün bunlar Milli Mətbuatımıza verilən qiymətin, dəyərin bariz nümunəsidir.